Formula 1 üzrə Azərbaycan Grand Prix-sinin startına 10 gündən də az vaxt qalıb. Sentyabrın 13-də başlayacaq yarışa hazırlıq işləri də başa çatmaq üzrədir. Azarkeşlər üçün nəzərdə tutulan tribunalar, piyadaların rahat hərəkəti üçün yerüstü keçidlər quraşdırılır. Pilotların mübarizə aparacağı Bakı şəhər halqası trekində isə tamamlanma işləri gedir. Biz hal-hazırda pitlane-də dayanmışıq, pitlane-in çıxışında və son 3 gün qalıb artıq yarış həftəsində. Bu son 3 gündə biz fokuslanmışıq son tamamlanma işlərinə. Burada əsasən tribunaların bitməsidir, əsasən Aznev tribunası, daha sonra bütün trekin, halqanın tamamlanması üçün hasarların və beton blokların quraşdırılması. Bundan əlavə biz artıq yerüstü piyada keçidlərini bitirmişik. Bununla da düşünürük ki, son 3 gün ərzində digər hissələr bitirərəkdən yarışa hazır vəziyyətə gətirəcək trekə. Xatırladaq ki, Formula 1 üzrə Azərbaycan Grand Prix-si sentyabrın 13-15 aralığında reallaşacaq. Ölkəmizdəki yarış cari mövsümün 17-ci mərhələsi olacaq.